Paytaxtda ictimai mənəviyyət əleyhinə və milli mentalitetə zidd olan hallara qarşı mübarizə gücləndirilib. Bu məqsədlə bugündən başlayaraq Bakı Şəhər Baş Polis İdarəsinin rəhbərliyi tərəfindən təsdiq olunan tədbirlər planına müvafiq olaraq polisin səlahiyyətləri çərçivəsində konkret vəzifələr müəyyən olunaraq icraya yönəldilib. OXAZ-ın məlumatına görə bunu qurumun mətbuat xidmətinin rəisi polis mayoru Elşad Hacıyev bildirib. Onun sözlərinə görə paytaxt sakinlərindən daxil olan müraciətlərin, müşahidə olunan sosial neqativ halların təhlilləri göstərir ki, Bakıda fəaliyyət göstərən bəzi əyləncə istirahət yerlərində, gecə klublarında, barlarda, otel və motellərdə, mərkəzi küçələrdə ictimai mənəviyyət əleyhinə əxlaqa zidd hallar var. Əxlaqa zidd olan bütün halların forma və təzahürlərinə qarşı mübarizənin effektivliyini artırmaq üçün milli mənəvi dəyərlərimizə uyğun olmayan davranışların, ictimai əhəmiyyət kəsb edən digər neqativ halların qarşısını almaq üçün kompleks profilaktik tədbirlərin həyata keçirilməsi nəzərdə tutulur. Əsasən Səbail rayonu ərazisində yerləşən Fəvvarələr meydanı və Nizami küçəsində, Nəsimi rayonu Səməd Vurğun və Nizami küçələrinin kəsişməsində yüngül əxlaqlı həyat tərzi sürən şəxslərin profilaktikasına dair tərkibi əməliyyat, təhqiqat, ictimai təhlükəsizlik əməkdaşlarından ibarət fasiləsiz fəaliyyət göstərən xüsusi nərəd qrupları yaradılıb. Paytaxtda xidmətin nümunəvi təşkili və aparılması, asaşin vətəndaşların qanuni mənafilərinin hüquqa zidd əməllərdən etibarlı qorunmasını nəzarətdə saxlamaqla müvafiq tədbirlər davam etdirilir. Görülən işlər, həyata keçirilən tədbirlər barədə ictimaiyyətə mətbuat vasitəsilə mütəmadi məlumat veriləcək.